Aprel ayının 15-də Gəncə İş üzrə növbəti məhkəmə prosesi keçirilib. Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesə yenə də jurnalistlər buraxılmayıb. Prosesdə vəkillər çıxış edib. İttiham olunan şəxslərin vəkilləri onlara bəraət istəyib. Növbəti məhkəmə prosesi isə aprel ayının 20-sinə təyin edilib. Çıxışları davam etdirildi və bir neçə vəkil çıxış elədi və yekunən 3-4 vəkil qalıb. Çıxış ilə ayın 20-si davam olunacaq, amma bugün məhkəmədə çıxış edən vəkillər də hüquqlarını müdafiə etdiyi təqsirləndirilən şəxslərə bəraət tələb elədilər və bildirdilər ki, onları müdafiə etdiyi təqsirləndirilən şəxslərin əməllərində hər hansı bir cinayət təhkili yoxdur və verilən ittihamlar quramadır. Bu hadisə tək Yunis Səfərovun hadisəsidir və bu hadisəni əslində hüquq mühafizə orqanları şişirdib, əlavə ittihamlar veriblər və ona görə də digər günahsız yerə digər təqsirləndirilən şəxslərə əsaslı ittihamlar irəli sürülüb. Ona görə də onlar öz hüquqlarını müdafiə etdiyi şəxslərə bəraət hökmünün çıxarılmasını xahiş etdilər. Siz kimi vəkildir? Növbəti, mən Firudin Zeynalovu müdafiə edirəm. Eyni zamanda ölmüş təqsirləndirilən şəxs Anar Bağrovun müdafiəçiyəm və hazırda 3 müdafiəçinin çıxışı qalıb. Bu da ayın 20-si davam olunacaq. Siz çıxışınızı eləmişsiniz? Xeyr, çıxış eləməmişəm. Yəqin ki, ayın 20-si çıxış eləyəcəm və eyni zamanda bildirim ki, təqsirləndirilən Firudin Zeynalov ayın 13-dən açıq aksiyasına başlayır və bu gün də ərizəsini məhkəməyə təqdim edir. Bugün də vəkillərimizin çıxışı oldu. Deməli, Ceyhun Salahovun, Ceyhun Qurbanovun, Rasimin ikinci müdafiəçisi, sonra Mahirin müdafiəçisi çıxış elədi və müdafiəçilərdən Babək müəllim və Vamiq müəllim çox gözəl müdafiə mövqeyi hazırlamışdılar. Yəni bunu sübutlarla, dəlillərlə məhkəməyə çıxış elədilər. Yəni bunu anlayan üçün, bunu ədalətli qərar, əgər məhkəmə ədalətli qərar verərsə, ədalətli hökum çıxararsa, yəni orada bir nəfərdən başqa digərləri öz azadlığına qovuşa bilərlər. Məhbusların azad aksiyasına başlaması ilə bağlı. Hə, mən onu deyim ki, Firuddin Zeynalov ayın 13-dən acılıq aksiyasına başlayıb su ilə su qəbulundan başqa bütün, yəni qidalara qəbuluna məhdudiyyət qoyubdur. Məhkəmənin ədalətsiz keçməyinə, bu müddət ərzində məhkəmənin ədalətsiz keçməyinə bağlı Firuddin Zeynalov deməli acılıq aksiyasını keçirir. Əslində biz burdan heç bir ədalət gözləmirik. Sifarişlə işləyən bir məhkəmədir, yəni bəllidir. Çünki vəkillərin çıxışına, şahidlərin, əsaslı şahidlərin gətirilməsində məhkəmə heç bir iş görsətmədi. Yəni vəsadətlər əsas gətirilmədən ləğv olundu. Bu cür, yəni əslində heç bir yəni ədalət gözləmirik, amma yenə də ədaləti Allahdan gözləyirik ki, ən böyük hakim elə Allah özüdür. Bir söz demək istəyirəm ki, bugünkü gündə prezidentimiz öz həyat yoldaşı Mehriban xanımla məscidə ayaqlarını soyunub girirlər. Bu bizim Gəncə Şah Abbas məscidinə əhqaflı girib bizi təhqir eləyibdi. Elmar Vəliyev. Elmar Vəliyev. Və onu demək istəyirəm ki, indi də bizə acıq verirlər, gəlib Gəncədə ciplərdə gəzirlər, Gəncədə camada acıqdıcıq verib camada qızışdırırlar. Eləməsinlər belə şeylər. Adi elementar primerlər, hara gelsən nöqsana rast gəlsin. Baxın, görün maşın saxlayıbdılar orada. Xahiş edirəm, baxın, görün nətər saxlayıblar piyada yolunda. Olmaz axı belə şeylər. Nə olar ki, sən indi icra başçısı olanda, gəl elə gəl mənə əxliyəsən. İndi Yunis də eləməsə, onsuz da bunu kimsə eləyəcəkdi. Əvvəl axır bu olunmalıydı. Amma indi də gəlib Gəncədə camadın arasında oğlum bərkədən maşınlarda gəzməyə, bu Gəncəlilərə acıq verir bu. Eləməyin belə hərəkət, yaxşı olmayacaqdır.